Nə oxuya bilərəm? Ürəyiniz nə istəyir? Nə oxuya bilərəm? Ən çox zümzümə etdiyiniz bir mahnı məsələn. Deyin hardadır, mən Niyamətvin bəyin ifasını çox sevirəm. Onu belə dağlarda oxumaq. Oxuyun. Dağları sözləyin, mətbəxə geçə bilərsiniz. Mətbəxdə oxuyun da sizin oxuyun, üçün. Mətbəx də sevdiyiniz yerdir. Biraz da bu haqda danışacaq. Musiqiçilərdən üzr istəyirəm. Yəni, mən sadəcə biraz ayıb olar. Amma hərçənd ki, üzr də istəmirəm çoxundan. Eləsi var ki, musiqiçi olaraq gəlir, elə filmlərə də çəkilir, seriala da çəkilir, özünü də reklam edir. Ona görə bəzilərinə üzr istəyirəm, bəzilərinə üzr istəmirəm. Qız başdan ayağa qalma qaldı. Hə, yox, bəzilərinə üzr istəyirəm, bəzilərinə. Həqiqət deyirəm, Sofan, bəlkə siz də razısınız məncə. Razıyam. Hə, oxuyaq. Sən ey ilk eşkimin şahidi dağlar, şahidi dağlar. Ətirli bağçalar, çiçəkli bağlar, çiçəkli bağlar. Deyin hardadır, deyin hardadır. O üzü dönmüş, bam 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 bam. Sevən ürəyin, sevən ürəyin, onu soraqlar, deyin hardadır, o üzü dönmüş. Məncə siz başlayın oxumağa. Yayda başlayacağım. Artıq var mı belə bir planınız? Aha, bu ekskluzivdir bizim verilişdə, yoxsa haradasa demişsiniz artıq? Yox, mən çoxdandır jurnalistlərdən də, verilişlərdən də incimiş adamım. Ona görə bütün ekskluzivləri elə burada açıram, biləsiniz. Aha, deməli yayda Zarina'nın mahnısı olacaq. Hansı mahnıdır bu? Kimindir sözləri, musiqisi? Tanımış bir qrupun, rock qrupun. Aha, hansı mahnını ifa edəcəksiniz? Yenidən. Öz tərzimdə ifa edəcəm, hətta klip də çəkdirəcəm. Hətta klip də çəkdirəcəm.